Salam, sabahınız xeyirlərə açılsın, hörmətli tamaşaçılarımız. Bu səhər mart ayının 31-i səhəridir. Bu tarix özlüyündə bizə çox şeylərdən, çox hadisələrdən danışır. Tariximizin elə bir dönəmidir ki, bax bu dönəmi, bu tarixi dönə-dönə oxumalıyıq, öyrənməliyik. Çünki belə bir söz var, deyirlər ki, tarix dönüb-dönüb təkrarlanır. Təkrarlanmasın deyə biz bu tarixi doğrudan da dönə-dönə oxumalıyıq əzizlərimiz. Müstəqilliyə gedən yolda hər bir dövlətin, hər bir millətin irilisindən, xırdalısından fərqi yoxdur. Hər birinin başına müxtəlif hadisələr gəlir. Tarixin müəyyən imtihanları qarşısında cavab verməli olur. Bəlkə də üzləşməli olur. Bax, belə sınaqlardan biri də Azərbaycanın müstəqillik yolunda olan sınaqlardan biri də elə Mart soyqırımı idi. 31 Mart 1918-ci il idi. Bu hadisələr həmin dövrdə Rusiyanın 300 ildən artıq hökmranlıq etmiş Romanovlar sülaləsinin 1917-ci ildə fevral inqilabından sonraki süquta uğradılar. Bax, həmin dövrdən sonra onların bir siyasəti vardı ki, parçala hökm et. Bax, bu siyasətin nəticəsi idi ki, bizim başımıza gəldi. Daha sonra nələr oldu? Soyqırımlar, qətliamlar, deportasiyalar, repressiyalar, sürgünlər, qətliamlar. Azərbaycan çox faciələrdən keçdi, amma nə yaxşı ki, bugün Azərbaycan ayaqdadır. Amma biz bu tariximizi öyrənməliyik. Mən rica eləyərdim bizi hal-hazırda izləyən tamaşaçılarımızdan, ələl xüsusda gənclərimizdən, əgər hal-hazırda bizi izləyən gənclərimiz varsa, yaxın 2 saatı bizimlə bərabər olsunlar, çünki bu səhər biz studiyamıza elə qonaqlar dəvət etmişik ki, bu qonaqlarımız tariximizin həmən bu dönəmi haqqında tarixin dili ilə danışacaqlar, tarixi faktlarla danışacaqlar və mən biləni gənclərimiz üçün bu tarixi faktları bilmək çox önəmlidir. Mən çox məmnuniyyətlə qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Təqdimata əslində ehtiyac yoxdur, bizim alimlərimizi hər birimiz çox gözəl tanıyırıq. Musa müəllim bu səhər bizim səhər çağının qonağıdır, millət vəkilimiz, çox hörmətli millət vəkilimiz. Xoş gəlmisiniz Musa müəllim, sabahınız xeyir olsun və Havva xanım kitablarından oxuduğumuz, tarixi araşdırmalarından oxuyub öyrəndiyimiz Havva xanım, tarix elmləri doktoru, professor bu səhər bizim qonağımızdır. Hər ikiniz xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Bu günlər doğrudan da elə bir gündə sizinlə görüşürük ki, əslində sizin kimi tarixçilərə belə anlarda, belə məqamlarda bizlərin hər birinin ehtiyacı olur. Çünki bilmədiyimiz çox məqamlar var Həvva xanım. Evet. Və bilmədiyimiz məqamlardan biri də odur ki, tarix kitablarını səhifələyəndə həmən dönəm bax, belə başlayır. Martın 30-u 1918-ci il və erməni kilsəsinin yaxınlığında açılan ilk atəş. Təşəkkür edirəm dəvətinizə görə. Əlbəttə 31 mart dünya azərbaycanlıların, ümumiyyətlə azərbaycanlılarımızın soyqırım günü tarixin qan yaddaşına həkk olunmuş bir gündür. Biz 31 mart 1918-ci ildən yox, mən deyərdim ki, 31 marta qədər 19-cu əsrin 80-ci illərindən başlamış qırğınlar, qətliamlar 1904-cü ildə, 1905-ci ildə, 1906-cı ildə və 18-ci ilə qədər olan hadisələri biz sadəcə olaraq ya erməni-müsəlman davası, ya münaqişələr kimi adlandırmışıq. Amma əslində bunlar elə soyqırıma gedən yolun başlanıcıdır. Və elə bir yolun başlanıcıdır ki, son 2 əsr ərzində xalqımız, millətimiz soyqırımlarla bağlı və torpağımıza qarşı olan ərazi iddialarla çıxış edən Ermənistan və Ermənistanın havadarları tərəfindən daim qətliamlarla, soyqırımlarla demək olar ki, tarixin qan yaddaşına həkk olunmuşdur. Bilirsiniz ki, bizim ən ağır məqamlarımız, ən ağır tariximizi biz ermənilərin bizim torpağımıza köçürülməsindən başlasaq desək, əlbəttə ki, səhv etmərik. Aydın məsələdir ki, 1-ci Rusiyan müharibəsi, 2-ci Rusiyan müharibəsi və Türkiyədən, İrandan köçürülmüş ermənilərin, əlbəttə ki, o ərazidə də həm Türkiyədə, həm İranda böyük qırğınlar törətmiş ermənilər. Bəli. Sonda isə Azərbaycan ərazisinə və İravan quberniyasına, Yezdapetapola, Qarabağa köçürülməsi və bu ərazilərdə məskunlaşandan sonra bizim tariximizin və xalqımızın ən ağır günləri o zamanlardan başlamışdır. Çünki torpağımızı verdik, suyumuzu içdilər, çörəyimizi yedilər, sonda isə Azərbaycana qarşı, millətimizə qarşı ərazi iddiası ilə və etnik təmizləmə siyasətini həyata keçirdilər. Əlbəttə, bax, mart soyqırımına gedən yol
Göstərdim ki, bu tarixi hadisələrdən başlanmış və mart ayının 30-unda isə artıq bilirsiniz ki, 1917-ci il oktyabr çevrilişindən sonra Bakıda, Bakı Sovetində, Bakı Quberniyasında hakimiyyəti öz əlinə keçirən Şamiyanın demək olar ki, hakimiyyəti başlamışdı. Ona qədər də Şamiyanın Azərbaycanda fəaliyyəti əlbəttə ki, bu aydın məsələdir, amma Bolşeviklərin demək olar ki, hakimiyyətə gəlməsi ilə bağlı Şamiyan həm Bolşevikləri, həm də daşınaq ünsürləri, eserləri bir-birinə demək olar ki, ittifaqını yarada bildi müsəlmanlara qarşı. Bu elə bir zaman idi ki, bu elə bir dövr idi ki, artıq müsəlmanlar hər yerdə sıxışdırılır, hər yerdə müsəlmanların güya ruslara qarşı çıxışlar edir, güya rusları öldürür. Mən bir haşiyə çıxaraq demək istəyirəm ki, bu tək Bakıda yox. Və müsəlmanları üstlərinə ermənilər və başvekləri qaldırmaq üçün daim ermənilər bu təbliğatdan istifadə ediblər. Bu elə bir təbliğatdır ki, bu təbliğatdan istifadə edərək müsəlmanları qırğınlara sürüyüblər. Və əlbəttə ki, bax, bu qırğınların başlanıcı 30 martdan, demək olar ki, bu dövrdən başlasaq səhv etmərik. Ona görə də Şamiyanın həyata keçirdiyi bolşevik donuna bürünmüş Şamiyan, bilirsiniz ki, Bakı Sovetində bütün bütün sahələrdə erməniləri, daşnakları, eserləri, bolşevikləri demək olar ki, öz ətrafına topladı. Hələ mart ayının əvvəllərindən ordudan tərxis olunmuş əskərlər onun ətrafında demək olar ki, toplamış və heç birisi silahı təhvil verməmişdi. Biz əgər o dövrə nəzər salsaq görək ki, Şamiyanın dövründə 10-12 min silahlı əskərin 70% ermənilərdən ibarət. Ermənilərdən ibarət və çox əksəriyyəti də onlar idi. Musa müəllim, bax, çox gözəl tarixi məqamlara toxundu Həvva xanım. Həmin dövrdə ümumiyyətlə təkcə Bakıda yox, Azərbaycanın bir çox rayonlarında, soyqırım olan rayonlarımızda Qubadır, Lənkərandır, Kürdəmirdir, Səlyandır, Naxçıvandır. Bütün bu ərazilərimizdə əhalidən müsəlmanlardan silahların yığılması belə bir siyasət həyata keçirilirdi. Və həmin dövrdə Nəriman Nərmanov da Bakıdaydı. Və bütün bu hadisələrin içərisində idi. Və Nəriman Nərmanovla hətta bir Şamiyanın söhbəti də olmuşdu. Həmin o ilk atəş açılmamışdan 4 saat əvvəl Nəriman Nərmanovun evində. Özləri təklif eləmişlər ki, bəlkə iki tərəfdən də silahlar yığılsın. Bəs necə oldu ki, təkcə bir tərəfdən silah yığıldı? Təkcə müsəlmanlardan yığıldı silah? Bəli, birinci dəvətə görə təşəkkür edirəm. Sizin kampaniya minnətdaram ki, bizim tariximizin çox vacib günləri ilə bağlı belə proqramlar hazırlanır. Bu həm vətəndaşlarımızın, xüsusən gənclərimizin, siz çox düzgün olaraq giriş sözünüzdə dediniz, tariximizi bilməsi üçün vacibdir. Vətənpərvərlik ruhunda bilməsindən ötürü əhəmiyyətlidir. Həvva xanım çox gözəl məqamlara toxundu. Mən sizin sualınıza cavab verməzdən əvvəl bir neçə məqamları açıqlamaq məqama istəyirəm. Buyurun, buyurun. Etirək, çünki düşünürəm, bunları söyləmək mütləq lazımdır. Martın 30-unda Bakıda ilk atəş açıldı, siz deyən kimi. Bunun bəhanəsi nə oldu? Bəhanəsi Lənkərandan bizim DİKƏ diviziyanın əskəri, böyük xeyriyyəçi, Zeynal Abidin Tağıyevin oğlu Məhəmmədin cənazəsini gətirdilər. O silahla ehtiyatsız davranmışdı. 18 yaşında bir gənc idi, həlak olmuşdu. Qız bir qrup əskər gətirdi. Talşinskinin rəhbərliyi. General Talşinskinin rəhbərliyi altında. Cəmi 49 nəfər insan idi. Onlar dəfn eləyib geri qayıtmalı idilər. Evelin gəmisində. Bəli. Və Şamiyan başda olmaqla Bakı Soveti onları təşkil elədi. Şamiyan başda olmaqla Bakı Soveti hökuməti 1917-ci il noyabrın 2-sində qurulmuşdu. Həmin dövrdə əslində qarmaqarışıq bir dövr idi. Romanovlar sülaləsi, siz çox gözəl dediniz, maşallah, tariximizi bir jurnalist olaraq da yaxşı bilirsiniz. Dağılmışdı, ölkədə üç hakimiyyət formalaşmışdı. Bir tərəfdə rəsmi hakimiyyət idi, müvəqqət hökumətin orqanları idi, müvəqqət hökumət o doğrudan fəaliyyət göstərirdi. İkincisi, bolşeviklər hakimiyyətə gəlmişdilər, onlar deməli müvəqqət hökuməti devrəndən sonra sovetləri qurmuşdular. Fevral inqilabından sonraki müvəqqət hökumət qurulmuşdu, onu devrib hakimiyyətə gəlmişdilər. Bir də milli şuralar var idi. Bunlar bir qarışıq bir dövr idi və
əskərlərin silahlarını aldılar, tək silah. Bəs nə adından aldılar Rüsa müəllim? Nə dedilər? Dedilər, niyə alırıq sizdən? Evelin gəmisi niyə tərk silah olundu? Onlar ümumiyyətlə Bakı şəhərinə silahlı əskərlərin, özdə xüsusən Azərbaycan vəhşi diviziyasının əskərlərinin girməsinə razı deyildilər. Elə hesab edirdilər ki, rəsmi hakimiyyət artıq Bakı Sovetidir, Şamiyan başda olmaqla və əskərləri təşkilat elədilər. Bunun üçün danışıqlar başladı. Danışıqlar heç bir nəticə verməyəndə artıq ilk atəş açıldı. Belə qarışıq məqamda ilk atəşlərin atəşin nədən ibarət olduğunu bilmək olmaz. Kim açdı, kim nədən, nə üçün açıldı, bunlar bilinməz. Məqam hazırlandı da, deyirəm, məqam yetişdi. Siz söylədiyiniz kimi, Nərvan Nərmanovla Şamiyan və Rəsulzadə, digər xadimlərin görüşündə həmin dövrdə Nərman Nərmanov azərbaycanlı başevik olaraq Bakı Sovetinin tərkibində şəhər təsərrüfatına baxan bir xadim idi və bu danışıqlar uğursuz nəticələndi. Və uğursuz nəticələndiyi üçün artıq qırğınlara başlandı. Bakı Sovetinin qüvvəsi və digər bir tərəfdən Daşnakların qüvvəsi. Bayaq Həvvə xanım çox doğru olaraq söylədi. Rus-Qafqaz cəbhəsi dağıldı. Brest-Litovsk anlaşmasından sonra, barışığından sonra geri çəkildilər. Çariz keçmiş çar ordusu əskərləri öz silahlarını ermənilərə və digərlərinə verdi. Təhvil verdilər. Təhvil qarşılıqsız verdilər. Qarşılıqsız necə ki, Urmiyada qarşılıqsız verdilər. Eyni, bəli. Və beləliklə, azərbaycanlılar tamamilə silahsız qaldılar. Burada iki qüvvə bərabər hərəkət eləməyə başladı. Bolşeviklər, yəni Sovet hakimiyyəti, Bakı Soveti, Şamiyan başda olmaqla onun qüvvələri, ikinci bir tərəfdə erməni daşnak dəstələri. Mahiyyətinə görə onların məqsədləri eyni idi. Bu Evelina gəmisində Məhəmmədin cənazəsinin gətirilməsi bu bir bəhanə idi. Amma bunun səbəbləri vardı. İlk növbədə biz səbəblərə keçməmişdən qabaq, Həvvə xanım çox gözəl başladı, onu biz geniş izah elərik. Qırğınlar Bakıda necə aparıldı? Həmin dövrün sənədlərində bilirsiniz ki, tarixi faktlarda. Bunlar gedir pogrom, rezniya gedir. O dövrdə soyqırım ifadəsi yox idi. Və bu qırğınlar dinc əhalinin öldürülməsi ilə başlandı. Bəli. İlk növbədə bu hadisələr başlayanda erməni kilsəsi və erməni ziyalıları özlərinin bitərəfliyini elan etmişdilər. Sanki bitərəf qalacaqlar, amma bu bitərəflik cəmi bir neçə saat müddətində davam etdi və onlar artıq aktiv, fəal fəaliyyətə keçdilər, dinc insanları qırmağa başladılar. Qırmağın metodları hansıları idi? Diri-diri insanların su quyularına atılması, yanar təndirlərə atılması. Eyni senaryodur ki, sonralar Kocalıda da həmin şeylər eyni, davam yəni, elədi. Biz belə bir izləsək, çox maraqlı bir senaryodur. Güney Azərbaycanda olan hadisələr. Bəli, eynidir. Deməli, təndirlərə atılması, üzr istəyirəm, hamilə qadınların qarının deşilib, körpələrin süngüyə keçirilməsi, qadınların çılpaq şəkildə şəhərdə gəzdirilməsi, Kulgerin fotolarında var o. Saç-sasa bağlanıb gəzdirilməsi. Bütün bunlar faktlardır. Yəni, arxiv sənədlərində öz əksini tapıb. Özdə hansı arxiv sənədlərində? Mən burada, deməli, hansı arxiv sənədlərini deməmişdən əvvəl, sonra nələr ziyan çəkdi? Azərbaycanın, baxın, Açıq Söz qəzeti, Kaspi qəzetinin redaksiyaları yandırıldı. Hansı ki, onlar Azərbaycanlıların milli şuurunun, milli özünü dərkinin inkişafında müstəsna rol oynamış mətbuat orqanları idi. Müsəlman Xeyriyyə Cəmiyyətinin binası yandırıldı, İsmailiyyə binası. Ən yaxşı binalara od vuruldu. Niyə görə? Müsəlman Xeyriyyə Cəmiyyəti 1-ci Dünya Müharibəsi illərində müstəsna rol oynamışdı. Azərbaycan milyonçuları kömək eləyirdi, Azərbaycan ziyalıları orada var idi. Bunlar özdə çox, həmin arxiv sənədlərinə baxanda adam doğrudan fəxr eləyir ki, bizim milyonçular o dövrdə həm övladlarını əskərliyə göndərirdilər, varlı adamlar, həm də onlar xeyriyyəçilik işlərini görürdülər.
Həm də elə bizim Azərbaycanlı gənclərə Avropaya təhsilə göndərir. Çox gözəl məqamlara toxunursunuz Musa müəllim. İcazənizlə biz bu arada verişimizə dəstək olan sponsorlarımıza təşəkkürümüzü eləyək. Daha sonra yenidən söhbətimizi davam eləyərik. Hörmətli tamaşaçılarımız, Ömür Klinikasının adını çəkmək istəyirik əzizlərimiz. Hal-hazırda yaz fəslidir və yaz fəslində qan təzyiqindən əziyyət çəkənlər çoxdular. Çoxlarının qan təzyiqində problemlər olur, özlərini çox yorğun hiss eləyirlər, yuxu pozğunluqları olur, yuxularında problem yaranır və çox insan kimyəvi dərmanlardan istifadə edilir. Sözsüz ki, kimyəvi dərmanlardan da istifadə, çox zaman istifadə qara ciyərin və böyrəklərin sıradan çıxmasına gətirib çıxardır. Biz sizə təbii üsullarla müalicə metodunu göstərmək istəyirik. Məsələ, ömür klinikasında. Ömür klinikasında zəli terapiyadan istifadə olunur ki, qısa bir zaman çərçivəsində qan təzyiqindən əziyyət çəkən bizim insanlarımız zəli terapiya vasitəsilə bütün bu problemlərdən azad ola bilərlər. Ona görə buyurun, müraciət edin əzizlərimiz ömür klinikasına. Sani Qrup Təşəkkür eləmək istəyirik, hörmətli tamaşaçılarımız. Sani Qrup hər zaman yeni-yeni endirim kampaniyaları ilə siz tamaşaçılarımızın görüşünə gəlir. Elə bu günlərdə də Sani mağazalarında endirim kampaniyaları həyata keçirilir. Şəxsiyyət vəsiqənizi götürürsünüz, yollarınız Sani mağazalarına və ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə, faizsiz kreditlərlə, hətta ilkin ödənişsiz belə əldə eləyə bilərsiniz. Bax belə. Proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Bildiyiniz kimi biz hər iki dəyərli alimimizlə 31 mart soyqırımı ilə bağlı onlarla fikir mübadiləsi aparırıq və diqqətinizə yetirim ki, bizim hər iki alimimizin də bu yöndə ümumiyyətlə Azərbaycan tarixi ilə bağlı, bilmədiyimiz o məqamlarla bağlı çox dəyərli monografiyaları, dəyərli kitabları var. Musa müəllimə təşəkkürümü bildirirəm. Bax, bu kitabların müəllifi olduğu üçün eləcə də Həvva xanımı. Və Həvva xanım, diqqətinizə yetirim ki, bu yaxınlarda biz Türkiyədə səfərdəydik. Sizin həm müəllifi olduğunuz kitabın, deməli, Xocalı tanıqların, şahidlərin dili ilə inanın ki, bir neçə universitetdə bax, biz o kitabları tələbələrə payladıq və kitab çatmırdı tələbələrə. O qədər maraqlanırdılar ki, onlar yəni bu kitabla, ümumiyyətlə Xocalını, bax bu Azərbaycanda baş verən soyqırımların tarixi ilə. Mən ikinizə də təşəkkürümü bildirirəm. Sizinlə bərabər ümumiyyətlə bizim Azərbaycan tarixinin müəyyən o məqamlarını kitablarında, monografiyalarında işıqlandıran alimlərimizə təşəkkürümü bildirmək istəyirəm ki, bu yöndə işlərini davam eləsinlər. Çünki bu səhifələri oxumaq bizim üçün çox maraqlıdır. Maraqlı olan bir məqam da odur ki, həmin dövrdə, Musa müəllim çox gözəl məqamlara toxundum. Həmin dövrdə, baxın. Yanında bir məqam var, istəyirəm. Buyurun, buyurun, buyurun. Nəzərinizə çatdım. Münaqişələrin bax belə qızışdığı bir dövrdə bilirsiniz ki, Şamiyan mərkəzlə əlaqə saxlayırdı. Leylinə telegramla Moskva ilə əlaqə saxlayırdı. Leylinə telegramı da vurmuşdu və Leylin də ona göndərdiyi bir telegramasında deyilir. Şamiyana göndərdiyi telegram deyir ki, sizin düşünülmüş siyasətinizi biz çox bəyənirik. Düşünülmüş siyasət. Sizin düşünülmüş siyasətiniz bizim üçün çox xoşdur. Və mən çox istərdim ki, siz həm siyasətinizi, həm də bütün gücünüzü dərinləşdirib bu işi uğurla başa çatdırasınız. Və bilirsiniz ki, çətinliklər qaçılmazdı. Amma buna baxmayaraq, biz imperiyasilər arasında münaqişələrdə, narazılıqlardan istifadə edərək irəli getmişik. Ona görə də diplomatiyanın bu öyrənmək və bu münaqişələrdən yeri gəldikcə istifadə etmək lazımdır. Siz görürsünüz, həm 1918-ci ildə, mart ayında göndərilən bu telegramda, Leylinin Şamiyana göndərdiyi bu telegramda əlbəttə ki, çox zaman Şamiyan öz başından, Şamiyan heç bəlkə də mərkəzlə çox zaman əlaqə saxlamadan müsəlmanlara qarşı belə qırğınlar aparırdı. Və bilirsiniz, bu qırğınlarla bağlı həmin dövrdə çox dəyərli əsərlər var. O dəyərli əsərlərin ilk birincisi Məhəmməd Muradzadənin çap etdiyi bir əsərdir. O əsər elə bir əsərdir ki, 1919-cu ildə, səhv etmirəmsə, Musa müəllim, 19-cu ildə yazılmış bir əsərdir. Həmin əsərdə həm müəllif şahidi olmuş, həm öz gözlərinin o hadisələri görmüşdür. Bilirsiniz, onun yazdıqları, onun gördükləri, o tarixi hadisələr o qədər dəhşətlidir ki, və bilin ki, bəlkə də Fövqəladə İstintaq Komissiyasının Azərbaycan Xalq Cümhuriyyəti elan olunduqdan sonra bütün faktları aşkarlamaq üçün və Fövqəladə İstintaq Komissiyasının ortaya qoyduğu bütün materialların hamısıyla bəlkə də üst-üstə düşür və yaxud da ki, bunun göstərdiyi faktlar daha dəhşətlidir. Yeri gəlmişkən, mən deyim ki, o zamanlar arxivlərdə işləyən insanların çoxu qeyri-millətlərdən olduğuna görə bu arxivlərdə sənədlərin çoxu oğurlanmış və bəzən demək olar ki, o rəqəmlər
kiçildilmişdir. Amma sonraki dövrlərdə ortaya çıxan farklar, məsələn Məhəmməd Muradzadənin yazdığı əsərlərdə və sonraki dövrlərdə aparılmış tədqiqatlar nəticəsində bu farklar, məsələn yeri gəlmişkən deyim, Gürcüstan arxivində, Moskva arxivində, Britaniya, Fransa, Almanya arxivlərində ortaya çıxan sənədlərdə tamamilə bu farkların demək olar ki, fərq çox olduğuna görə əlbəttə ki, bugün də bu farklar, bu tədqiqatlar aparılır. Ancaq Məhəmməd Muradzadənin yazdığı əsərdə və göstərdiyi farklarda göstərir ki, bir məqam xüsusilə mən demək istəyirəm. Deyir, indi küçələrdən alçaq nərdivanın üzərində bir kişi meyid aparırlar. Sanki deyir, qıraqdan hamı ona baxıb qıbdi ilə edir ki, nə yaxşı bu meyid aparılıb dəfn edilir. Çünki dəfn edilməmiş, küçələrdə qalmış, su quyularına tökülmüş o qədər ölülər vardı ki, insanların cəsədləri vardı ki, mən deyir, baxdım, biraz deyir, fikirləşdim, gördüm ki, bu deyir, mənim atamdır. Çünki deyir, o hadisə başlayan günü, o faciə başlayan günü, yəni ermənilərin demək olar ki, evlərə soxularaq, insanları demək olar ki, yanan odların üstlərinə atır, insanları şişlərdən keçirir və insanların gözünü çıxardırır, nizələrə taxır. Bu hadisələrin deyir, hamısını mən öz gözlərimdən gördüm. Ancaq həmən gün deyir, mən yaxınlıqdakı çox qorxduğum bir evdə, məni atam bir yahudi evində saxlatdırmışdı. Və deyim ki, sizə o hadisələr zamanı və bu da bir faktdır ki, o hadisələr zamanı çox azərbaycanlıların qorunmasında, saxlanmasında Yahudi ailələrinin böyük rolu olmuşdu. Və onun göstərdiyi tarix faktlarda öz əksini tapmışdı. Deyir, mən elə dəhşətli faktları gördüm ki, deyir, bir də baxdım ki, bizim evimiz atəşə tutulub və atamın artıq səsi kəsildi. Qardaşlarımız, qohumlarımız hamısı. Heç kimin deyir bir-birindən xəbəri yoxdur. Çünki eyni vaxtda həm Məhəmmədi məhəlləsində, həm Kərpiş xanada, həm də şəhərin müxtəlif yerlərində elə güclü, dənizdən güclü top atəşi ilə müsəlmanlar yaşayan məhəllələr elə güclü top atəşi ilə tutmuşdular ki, deyir, insanların deyir, gözünü açmağa imkan verilmirdi. Və deyir, 31 martdan sonra deyil, şəhərdə deyir, elə bir güclü səsküy yarandı ki, o səsküy ilə nədən ibarətdir? Küçələrdən meyitləri daşımaq üçün arabalarda, at arabalarından istifadə edərək o meyitləri daşımaq üçün deyir, sanki deyir, səsdən qulaqlar tutuldu. İnsanlar vahiməyə gəldi ki, ola bilərmi ki, bu hadisələr bir də davam etsin? Və o atların səsindən deyir, hələ də deyir, yaşlı insanlar deyir, o günləri xatırlayanda, o dəhşətləri xatırlayanda daha da böyük dəhşətə gəlirlər. Və o insanlar əlbəttə ki, bilirsiniz, 31 mart soyqırımı Bakı ilə qutarmır. 31 mart soyqırımının miqyası çox genişdir. 31 mart soyqırımı Bakıda Şamiyan, Lalayan, Əmirov, digər yerlərdə Andranik, və Qarabağda Andranik, Duro Necdi, Dəli Qəzər adı ilə Urmiyada Petros. Bəli, Petros və bütün bu insanların hamısı əvvəlcədən təlimlənmiş, təlimatlanmış, əvvəlcədən bunlar bütün təlimatı aldıqdan sonra eyni vaxtda demək olar ki, bu hadisələrə başlamışdı. Və Bakı qırğınının davamı Şamaxıda, Qubada, Lənkəranda, Göyçayda, sonra isə Kürdəmirdə, Salyanda, Hacı Qabulda, Qarabağda, Zəngəzurda və Naxçıvanda demək olar ki, davam etmişdi. Eyni vaxtda. Bilirsiniz, bütün insanların hamısı çaşbaş qalmışdı. Çox ağır bir durumudur, ağır bir vəziyyət məqamıdır ki, eyni vaxtda demək olar ki, bu cür qırğınların demək olar ki, rəvac verilmişdir. Düz deyirsiniz. Ümumiyyətlə, bax, o, siz tarixi faktlardan danışdınız. Almaniyada 1929-cu ildə çıxan Əsəd bəyin də bir kitabı vardı. Şərq, Nefti və Qan Bakı milyonçularından birinin oğlun. Onun da yazıları çox dəhşətli, tükürpədicidir. Adam oxuyanda heç bir səhifəni sona qədər oxuyub qutara bilmirsən. Musa müəllim, bax, çox maraqlıdır ki, həmin dövrdən əvvəl, deyək ki, mart ayının ortalarında Daşnaq Sütun Bakıda təlimlər keçirdi. Özü də bu təlimləri yəni iri meydanlarda, küçələrdə keçirdilər. Bəs bir soruşub öyrənən yox idi ki, bu təlimlər nə üçün keçirilir? Ümumiyyətlə, 1918-ci ilin mart hadisələrinə qədər Daşnaq Sütun Bakıda xeyli güclü idi. Daşnaq Sütun Birinci Dünya Müharibəsi illərində erməni silahlı dəstələrinin hazırlanmasında iştirak eləmişdi. Həmin silahlı dəstələr Çar Rusiyasının maliyyə yardımları ilə edilmişdi. Bununla bağlı rəsmi sənədlər var. Ayrılan pullar, maliyyə vəsaitləri, nə qədər tüfəng, nə qədər patron ayrılsın. Rusiya Xarici İşlər Nazirliyinin arxiv sənədləri var bununla bağlı. Kimlərin rəhbərliyi ilə bu dəstələr hazırlansın.
ermənilərin konkret hədəfi var idi. Bu hədəf ondan ibarət idi ki, onlar Çar Rusiyasından və sonradan da Bolşevik hakimiyyətindən istifadə edərək özlərinin böyük Ermənistan ideyasını, tarixdə heç bir zaman olmayan bu ideyanı gerçəkləşdirsinlər. Və ona görə Bolşeviklərlə daşnakların maraqları üst-üstə düşürdü və Bakıya gəldilər. Bakı şəhərinin əhalisinin bir hissəsi, bir qismi ermənilərdən ibarət idi. Onlar 1828-ci ildən sonra müstəmləkə siyasəti, xüsusən ilk neft bulundan sonra gəlib yerləşənlərdir. Demografik şəraiti dəyişmişdi və daşnakların təlimləri var. Siz tamamilə doğru deyirsiniz. Deyək ki, indiki Nizami Muzeyinin qarşısında bəli, onların meydanlarda təlim keçdiklərinə dair şəkillər var. Və bu, onlar artıq terror təşkilatı idi. Daşnak üstün tək siyasi partiya deyildi. Onun nizamnaməsinə diqqət yetirsəz, məqsədə, hədəfə çatmağın yolu terrordur. Adamları öldürməkdir, quldurluqdur, uğurluqdur. Bu məqsədlə bunlar maraqlar üst-üstə düşürdü. Mən bir məsələyə diqqət yetirmək istəyirəm. Qırğınların davam etdiyi müddətdə insanların ölümü ilə bağlı. Bu da maraqlı bir məsələdir. Bilirsiniz ki, Mart qırğınlarından bir neçə ay sonra, mayın 28-də Azərbaycanın dövlət müstəqilliyi elan edildi. Və Azərbaycan hökuməti Gəncəyə köçəndən sonra Tiflisdən Gəncəyə gəldi. 1918-ci ilin iyulunda Fövqəladə Təhqiqat Komissiyası yaratdı. Ələkbər bəy Xasməmmədovun rəhbərliyi aldı. Və bu istintaq komissiyasının tərkibinə daxil olanlar əsasən müstəntiqlər, qeyri-Azərbaycanlılar idi. Onlar gəzdilər, hər şeyi öyrəndilər, şahidləri dindirdilər, cildlərlə detallara getməyə istintaq material, təhqiqat materiallarını topladılar. Bu gündə durur o tədqiqat materialları? Bəli, təhqiqat materialları durur və hətta bizim Milli Təhlükəsizlik Nazirliyimizin təşəbbüsü ilə, dəstək ilə artıq Bakıda 1918-ci il qırğınları, Quba, Şamaxı qırğınları ilə bağlı ayrı-ayrı kitablar nəşr olunub, sənədlər nəşr olunub. Bunlar arxiv materiallarıdır. Və nə qədər adam öldürür? Bizim arxiv sənədləri, bu bizim güman eləyirəm, tamaşaçılarımız üçün çox maraqlı olar. Arxivlərdə rast gəlinir 8000, 12000, 8000, 12000, 15000 insan öldürüldü. Amma bu bizim təhqiqat komissiyasının materiallarıdır. Yəni Sovet dövrünün təhqiqat komissiyası deyirsiniz, ondan əvvəlki 18-ci. Şamiyanın Leninə teleqramlarında Bakıdakı keşiş Baqratın Amerikan missiyasına teleqramında eyni zamanda Ermənistan Xarici İşlər Nazirliyinin Daşnak Ermənistan Amerikan missiyasına göndərdiyi məktubda göstərilir ki Bakıda 2000-ə yaxın müsəlman öldürüldü belə yazılır. Yəni Bolşevik fikir verin Şamiyanın yazdığı ilə ki, erməni kilsəsinin yazdığı eyni və Xarici İşlər Nazirliyinin yazdığı rəqəmlər eynidir. Bu düşünməyə bir material verir. Fikir verin, üç qüvvənin birlikdə hərəkət eləməsi. Əslində, kilsə həmişə sülhə tərəfdar olmalıdır, barışa tərəfdar olmalıdır, xalqlar dostluğuna, amma bunun təşkilatçısı məhz kilsə idi. Kilsə özü bir siyasi partiya rolunda çıxış eləyirdi. Xarici mənbələr necədir? Bizim mənbələri mən söylədim, erməni tərəfinin mənbələri. Həmin dövr üçün Bakıda ingilis missiyaları var idi, kəşfiyyatçıları. Və bu İngiltərə Xarici İşlər Nazirliyinin arxivində var. Onların kopyalarını, surətlərini, mən sənədlərini götürmüşəm. Azərbaycanda situasiya başlığı altında bunlar həmişə mütəmadi olaraq məlumatlar veriblər. Orada bir mənalı olaraq yazılır, göndərilən teleqramlarda. Ermənilərin bolşeviklərlə birləşib, müsəlmanları, o dövrdə bizə müsəlman deyirdilər. Müsəlman deyirdilər, bəli. Müsəlmanları qırmaqdan başqa heç bir başqa niyyəti yoxdur. Və başqa bir dosyə var, o dosyədə yazılır ki, Bakı şəhərinin müsəlman əhalisinin dörddə bir hissəsi
tamamıyla öldürüldü. Bu İngiliz dasiyesindedir. İndi baxırıq. Bakı şəhərinin əhalisi nə qədərdir? Dörtdə bir. Və Bakı şəhərinin müsəlman əhalisi nə qədərdir? Onun dörtdə biri nə qədərdir? Rəqəmləri dəqiq söyləmək burada mümkün deyil. Bakı şəhərinin həmin dövrdə əhalisi təqribən 280-300 min nəfər idi. Ümumilikdə? Ümumilikdə. Dövr Bakı şəhərinin əhalisi. Bu 280-300 min nəfərin 80-100 min nəfəri Azərbaycanlılardan ibarətdir. Digərləri başqa xalqların nümayəndələri idi. Çarizm müstəmləkə siyasəti nəticəsində köçürülmələr. Öncə söylədiyim kimi. İndi diqqət yetirdik. 80-100 min nəfərin dörddə biri nə qədər eləyir? Bu 20-25 min nəfər eləyir. Bəli. Diqqətlə fikir verin. Bizim arxivlər 8, 12, 15 min. İngiliz dasiyələrində artıq 20-25 min dörddə biri olanda bu 20-25 min edir. Və bu rəqəm Amerikan mənbələrindən bu hadisələri görənlərin dedikləri ilə üst-üstə düşür. Və gəlirik sizin söylədiyiniz bayaq bu ordu ilə bağlı, bəli, əskərlərlə bağlı. Bilirsiniz ki, hörmətli tamaşaçılarımız da deyə bilərlər ki, bəs Azərbaycanlılardan kimsə müqavimət göstərmədimi? Bax, o çox maraqlıdır. Bu nədən ibarətdir? Bizim DİKA diviziyamız var idi, vəhşi diviziya. Azərbaycanlıların könüllərdən ibarət idi. Çarizm bizi hərbi xidmətə çağırmırdı. Niyə çağırmırdı? Yəni, bu indiki vətənpərvərlik baxımından, xüsusən gənclərimizin bilməsi baxımından vacibdir. Çarizm biz türk müsəlman olduğumuz üçün bizə etibar eləmirdi. Bəli. Hesab eləyirdi ki, bunları hərb sənətindən uzaq tutmaq lazımdır. Silahdan uzaq. Silahdan uzaq tutmaq lazımdır. Dövlət idarəçiliyindən kənarda qalsınlar. Hərb işini, ölkənin, torpağın müdafiəsini öyrənməsinlər, yadırğasınlar və fikir verin. Həm hərb sənətini Azərbaycanlılar öyrənmirdilər, bunu yadırğayırdılar, həm də buna görə vergi ödəyirdilər. Görün, necə iki zərbə dəyirdi. Və Azərbaycanda ilk bu hadisələri, müqaviməti göstərən DİKA-dır, vəhşi diviziya oldu, amma qüvvələr az idi və ona görə onlar barışığa getdilər, ultimatumu qəbul etdilər. Bu, həm də ki, Bakı Sovetinə Xəzər dəniz gəmçiləri də ultimatum verdilər. Əvvəl onları da yanlış məlumat verib aldadıb Azərbaycanlılara qarşı yönəltmişdilər. Sonra başa düşdülər ki, bu sinifin mübarizə deyil, bu sırf milli qırğındır. Milli qırğındır. İndi diqqət eləyirik. Təbii ki, Bakıda bu belə deyək, qoçu dəstələri də var idi. Amma bu məsələdə biraz da ehtiyatlı olmaq lazımdır. Çarizm dövründə də, ondan sonraki dövrdə də həmişə sanki Azərbaycanlılara deyiblər ki, sənin dövlət tarixin yoxdur, sənin tarixin qaçaq quldur tarixidir. Təbii ki, o da bizim tariximizin bir səhifəsidir, biz onun üstündən çəkə bilmərik. Amma bizim zəngin dövlətçilik tariximiz olub və təbii ki, DİKA diviziya bizim Azərbaycan ordusunun nüvəsini təşkil etdi və bunu da vurğulamaq lazımdır. Musa müəllim, çox rica eləyirəm sizdən. Çox gözəl məqamlara toxunursunuz. Amma icazənizlə bu arada bir təşəkkürlərimizi bildirək verişimizə dəstək olan sponsorlarımıza daha sonra yenə söhbətimizi davam edirik. Hörmətli tamaşaçılarımız, Ömür Klinikasını sizin diqqətinizə yetirmək istəyirik. Sözsüz ki, bu bayram günlərində yəqin ki, bolluca yemisiniz, şirniyyatlardan da yemisiniz, dadlı, ləzzətli Azərbaycan mətbəxindən dadmısınız və bir balaca özünüzdə diskomfort hiss eləyirsiniz, bir balaca kökəlmə, bir balaca mədə bağırsaqda problemlər. Bax, yollarında problemlər, durğunluq. Bütün bunları aradan qaldırmaq üçün Ömür Klinikasına müraciət edə bilərsiniz. Çünki Ömür Klinikasında hidrokolon deyilən unikal bir müalicə metodundan istifadə olunur ki, həm dərmansız, həm də ağrısız. Özünüzü daha yumruq, daha yüngül və sağlam hiss edəcəksiniz. Ona görə buyurun, müraciət edin Ömür Klinikasına. Sanli mağazasını sizin diqqətinizə yetirmək istəyirik. Evinizə hər hansı bir əşyanı almaq istəyirsinizsə, xüsusilə də elektrik mallarından almaq istəyirsinizsə, bir şəxsiyyət vəsiqənizi götürün, yollanın Sanli mağazasına və ən aşağı kredit şərtləri ilə, faizsiz kreditlərlə, hətta ilkin ödənişsiz belə bu mallardan əldə edə bilərsiniz. Gəlin indi sizinlə bərabər bir video çarxı izləyək. Hə,
Ömür klinikasında əsasən təbii müalicə üsullarına üstünlük verilir. Hidrokolun 30-40 dəqiqə ərzində yoğun bağırsağın azonlaşdırılmış su ilə yuyulmasıdır. Yoğun bağırsaq xəstəliklərində xroniki kolitdə, xroniki qəbizlikdə, piylənmədə, şəkərli diabetdə, allergik xəstəliklərdə tətbiq olunur. Hidrokolun terapiya zamanı yoğun bağırsaqda olan nəcis daşları, şlaklar, qurt yumurtaları təmizlənilir. Nəticədə bağırsaqların peristaltikası normallaşır. Köp aradan götürülür. Proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Musa müəllim, çox maraqlı məqamlara toxunursunuz. Siz həmən dövrdə o mart qırğınları, mart soyqırımı dövründə Bakının mənzərəsini sanki canlandırırsınız gözlərimiz önündə. Bəs həmən dövrdə sizin qeyd etdiyiniz kimi o qoçular deyək, o Bakıdakı əli silahlı deyək ki, insanlar var idi ki, bax bunların mübarizəsi necə oldu? Dəstələr mi halında, qruplar mı halında, yoxsa bunlar da mı tərk silah olunmuşdular? Ümumiyyətlə, ermənilərin atdıqları addımlar heç vaxt bu, ümumiyyətlə, 1724-dən bəri, 1-ci Pyotr Fərmanından bəri izləsək, heç vaxt düşünülməmiş olmayıb. Onlar həmişə müvafiq çarizm orqanları ilə əlaqədə olublar. Sonra, fikir verin, çarizm müdafiə elədi, müvəqqət hökumət müdafiə elədi. Lenin müvəqqət hökuməti, Kerenski və Lvov tənqid elədi erməni məsələsi üstündə. Amma özü hakimiyyətə gələndən sonra erməniləri təşviq eləməyə başladı, hətta Şamiyana fövqəladə səlahiyyətlər verib, Cənubi Qafqazın komissarını təyin elədi. Ermənilər birinci bütün hakimiyyətlərlə sıx əməkdaşlıq eləməyi üstün biliblər, hesab eləyiblər ki, bu onların məqsədə çatmasına kömək eləyə bilər. Və ikinci bir məsələ, biz bütün toqquşmalar dövrünə diqqət yetirsək, 1918-ə qədər, həmişə ilk növbədə çalışıblar ki, əhalini tərk silah eləsinlər. Bu silahların yığılması əvvəlki dövrlərdə, Birinci Dünya Müharibəsi illərində siz diqqət yetirsək, Karsda olub, İqtırda, digər bütün ərazilərdə silahlar yığılıb və əhali tərk silah edilir, silahsızlaşdırılır. Erməni qrupları, təşkilatları hakimiyyətlə sıx işləyirlər və beləliklə öz məqsədlərinə çatmaq istəyirlər. Sizin söylədiyiniz digər bir məsələ Azərbaycanın digər ərazilərində törədilən qırğınlar. Qırğınların bir hissəsi Qubada törədilib. Dəhşətlisi. Çox dəhşətlisi Qubada törədilib. Rəqəmlər üzərində danışmırıq. Yəni, Həvva xanım da məndə nə qədər rəqəmlər desəz, biz söyləyə bilərik. Quba deyəndə biz yalnız Quba şəhərini nəzərdə tutmuruq, Quba qəzasını nəzərdə tuturuq. Deyək ki, Qusardı, Xaçmazdı, Şabrandı, indi o vaxt Dəvətçi, indi Şabrandı, bəli, bunu da törədilib. Ən demək olar ki, dəhşətli qırğınlar, onlar artıq aprel ayından başlayır, aprelin əvvəlindən. Şamaxıdadır. İnsanların diri-diri məkidlərə yığılıb, maraqlıdır ki, o vaxt məkidə yığılırmış cəmanət qorunmaq üçün. O da nə ilə bağlı idi? Çünki insanlar hesab edirdilər ki, Allahın evidir məkid. O toxunulmazdır. Çünki kilisədə, sinagogda, məsciddə Allahın evidir, ona toxunmaq olmaz. Burada insanların milli, dini fərqindən asılı olmayaraq, amma Allahın evi kimi baxmalı idi. Amma erməni silahlı dəstələri, daşnaq dəstələri amansızlıqla, deməli, Şamaxıda məsciddə od vurdular və içərisində də insanlar oldu və müqayisə üçün sadəcə gözünün önünə gətirin Şuşadakı məscidin vəziyyəti, şəkili. Lənkəranda da məsciddə ilə yandırıblar adamları. Bu, amansız bir qırğındır və bu qırğınlar digər ərazilərdə də davam etdirildi. Burada bir məqam istəyirdim. Eyni Şamaxıda insanların məsciddə yandırılması, eyni Zəngəzurda da 400-dən artıq insanın məsciddə sığınacaq tapıb gizləndiyi bir zamanda 400-dən artıq insan məsciddə Zəngəzurda yandırıldı. Zəngəzurun 115 kəndi yerlə yeksan edildi. 8 min əhali. Bəli, yerlə yeksan edildi. 60 mindən çox insan Zəngəzurdan qaçqın düşdü. Qaçqın düşmüş insanların bir tərəfdən yatalaq xəstəliyi, digər tərəfdən acılıq,
ərzaq çatışmamazlığı, onlar Şuşaya pənah gətirdilər, Tərtərə pənah gətirdilər və bu ərazilərə gəlməsi demək o zaman eyni hadisələrin, eyni təlimatdan almış insanlar Andranikin Zəngəzurda, həm Naxçıvanda, Lalayanın Şamaxıda, Əmirovun Hamazapsın Qubada həyata keçirdilər. Bütün qırğınların hamısının senarisi eynidir. Məsələn, Qubada bütün kitablarda, əksər kitablarda 122 kənd deyilir. Amma sonraki tədqiqatlarda aydın olunur ki, 166 kənd olmuşdur və 166 kəndi tamamilə insanları məhv edib qırmış. O kəndin 35-i artıq demək olar ki, tamamilə silinmişdir. Və son dövrlərdə Qubada açılmış o toplu məzarlıqlar. Mən sizə derdim ki, o toplu məzarlıqlar hesab edirəm ki, bugün Kürdəmirdə də var, Şamaxıda da var, Salyanda da var, Göyçayda da var. Çünki nə qədər qırılmış insanlarımız o ağır dövrlərdə, ağır zamanlarda, məsələn 1921-ci ildə Şamaxıda cəmsi 1700 əhali yaşayırdı. Amma Şamaxın əhalisinə müqayisə edəndə bu qətlə yetirmiş ərazilər içərisində ən çox əhalisi Şamaxıda idi. Bax bu senarinin ona görə eyni qurulmuş senari sonraki bütün 20-ci əsr boyu davam etdi. Buyurun Musa Məlim. Əvvə xanım dedi, fikir verin, burada bir məqamı da qeyd eləmək lazımdır. Və buna birinci, nə zamandan bu həqiqətlər üzə çıxmağa başladı, nə zamandan. Və ümumiyyətlə 31 marta gətirən səbəblər hansılardır, hansı səbəblər buna gəldi ilə insanlar bir səbəb olmadan bir-birlərini qırmadılar. Təbii. Yəni, bu nə üçün oldu? Bilirsiniz, bayaq söylədim, 18-ci ilin yolunda Azərbaycan Xalq Cumhuriyyəti Hökuməti bir təhqiqat komissiyası yaratdı. Amma Azərbaycanın dövlət müstəqilliyi tanınandan sonra o ərəfədə artıq bu istintaq məsələlərini dayandırdılar ki, ermənilərlə bir barış olsun, sülh olsun, bu məsələlərə dərinə getmək lazım, lazım deyil. Sovet dövründə 1917-20-ci illərdə Zaqafqaziya deyirdilər, Cənubi Qafqaz və ya Transqafqazda baş verən hadisələr vətəndaş müharibəsi, sinifi mübarizə kimi qiymətləndirilir Sovet dövründə. Və dərsliklərə bu adətən salınmayıb. Amma siz fikir verin, Nəriman Nərimanov 1919-cu ildə yazdığı məqalələrində biz Qafqaza hansı şuarlarla gedirik, gəldik, vətəndaş müharibəsi ilə bağlı olan məqalələrində açıq şəkildə yazırdı. Özdə Nəriman Nərimanov kommunist idi. Milli ruhlu bir kommunist idi və yazırdı ki, bugün görməmək mümkün deyildir ki, Cənubi Qafqazda yalnız bir millətin nümayəndələri, müsəlmanlar qırılır. Sinifin barizə olsaydı, fəhlə sinifi, burjaziya bir-birinin qarşı barizə olmalı idi. Partiyalar arasının barizə olsaydı, partiyalar üz-üzə gəlməli idi. Amma bu əsl milli qırğındır, soyqırım idi. Bir millət siyasi mənsubiyyətinə görə deyil, etnik və dini mənsubiyyətinə görə məhv edilirdi. Baxmırdılar sosialisti, sosial-demokratı, hətta bolşevikdir, kommunisti, ona da baxmırdılar. Müsəlmandır, tutardı. Müsəlmansan, hamısını qırırdılar. İndi məsələnin digər bir tərəfinə baxırıq. Sovet dövründə bunlar bu formada idi. 80-ci illərin sonunda bu məsələlər tədricən açılmağa başlandı. İlk əsər məqalələr yazıldı, əsərlər yazıldı, amma 31 martla bağlı sistemli araşdırmaların aparılması işi Ulu Öndər Heydər Əliyevin 1998-ci il 26 mart tarixdə imzaladığı sərəncamdan sonra başlar. Həmin sərəncamı siz çox gözəl bilirsiniz. 31 mart Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunsun və xatirəsi anılsın. Əbədləşdirilsin. İndi baxın, həmin dövrdən sonra bu sistemli araşdırmalara başlandı. Nələr əmələ gəldi? Ümumiyyətlə, çox gözəl bir söhbət gedir. Bu məsələlərdən danışanda, belə deyə, improvizasiya, bəlağətli söhbətlər lazım deyil. Faktlardır, materiallardır, məntiqdir, bunlar danışmalıdır. Həmin sərəncamdan sonra bir sistemli bir iş aparılmağa başlandı. Məsələn, bizim Milli Təhlükəsizlik Nazirliyimiz çox işi başlatdı bu işi. Bakıda qırğın, Qubada, Şamaxıda qırğınlar. Professor Solmaz xanım Tohidinin deməli
topladığı sənədləri nəşr etdirdi. Bunlar təkzib edilməz faktlardır. Davam edəcəksiniz. İcazənizlə, Musa müəllim, çox maraqlı söhbətlər edirsiniz. Ancaq bu arada biz dünyada və Azərbaycanda baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün ayrılırıq Səda İnformasiya xidmətinə. İzləyirik sizinlə bərabər xəbərləri. Daha sonra yenidən səhər çağında görüşürük. Və proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Bugün mart ayının 31-idir. Bu tarix doğrudan da Azərbaycanın tarixində elə bir gündür ki, elə bir qanlı yaddaşdır ki, dönüb-dönüb bu tarixi bir də səhifələməliyik ki, bu tarix bir də təkrarlanmasın. Və biz studiyamıza çox dəyərli alimlərimizi bugün dəvət etmişik ki, tarixi faktlardan danışsınlar. Elə müddətdir ki, danışırlar artıq bu tarixi faktları bizimlə bölüşürlər. Həvva xanım, bax, həmin dövrdə elə Musa müəllim də bayaq qeyd elədi ki, təkcə Bakıda deyildi bu qırğınlar. Azərbaycanın bir çox bölgələrində həyata keçirildi, eləcə də Zəngəzurda. Və bildiyimiz qədərincə, yəni tarix kitabları bunu söylüyür ki, Fətəli xan Xoyskinin rəhbərliyi ilə bir istintaq komissiyası yaradılmışdı ki, Zəngəzurda neçə ev yandırıldı, əhaliyə necə divan tutuldu və həmin istintaq qrupunun tərkibindəki insanlardan bir nəfər də olsun Müsəlman Türk olmamışdı. Yəni, xristiyanlar, yəhudilər olmuşdular ki, sonradan deyilməsin ki, biz öz xeyrimiz üçün ola bilər ki, rəqəmləri saxtalaşdırmışıq. Bu günləri, bax, həmin o tarixi faktlar var, həmin o sənətlər var. O sənətlərlə beynəlxalq məhkəmələrə müraciət eləmək mümkündürmü? Çox sağ olun, çox dəyərli bir sual oldu və yerinə düşdü. Əlbəttə, biz öncədən də qeyd etdik ki, bu soyqırımın miqyası olduqca genişidir. Bəli. Çünki eyni vaxtda Bakıdan tutmuş, Qarabağa qədər və Zəngəzur, Naxçıvan, yeri gəlmişkən deyim ki, mən Naxçıvanın çox hörmətli bir alimi vardı, Əli Əliyevin belə bir əsəri vardı, bir əzablı yollar yaşadıq. 1918-ci ildə Naxçıvanda törədilmiş qırğını öz gözlərlə görmüş bu insan və sonra bir yazdığı əsərdə bütün detalları ilə ermənilərin Naxçıvanda törətdiyi bütün qırğınların hamısını olduğu kimi göstərmişdi. Əlbəttə, Fövqəladə İstintaq Komissiyasının bütün materialları demək olar ki, həm Zəngəzurda, həm Qarabağda, bəli, bilirsiniz ki, Qarabağda düzdür 19-cu ildə qubernatorluq yaradıldı və 4 demək əraziyə bölündü və ona qədər demək olar ki, Dağlıq Qarabağda, həm Zəngəzurda Andranikin dəstəsi, bəli, Əsgəranda dronun, Necdinin, Dəli Qəzərin dəstəsi bütün Dağlıq Qarabağın Azərbaycanlı əhalisində divan tutdu. Və elə bir divan tutdu ki, düzdür, Fövqəladə İstintaq Komissiyasının materialında o sənədləri versə də, ancaq yaşlı insanların danışdıqlarından, onların gəldiyi fikirlərdən, mən istəyirəm, yeri gəlmişkən 1985-ci ildə yaşı 90-ı ötmüş və çox yaxından tanıdığım Qarabağda yaşamış əslən Xankəndli olan bir insanın kiçik bir xatirəsini demək istərdim. Buyurun. Məsələn, Məcid Həsənov bu hadisələri mənə danışanda 95 yaşı vardı. Amma çox gözü yaxşı görürdü, ağlı öz üstündə yerində idi və o olduğu, ətrafında olduğu bütün insanları anladırdı ki, siz 1918-ci ili unutmayın. Unutmayın. Siz 1918-ci il unutmayın. Və ətrafında olan qonşularla münasibətdə də bu kişinin münasibətində sanki bir küskünlük hiss olunurdu. Bu nədən yaramışdı? 1918-ci il unutmayın necə? Yəni Dağlıq Qarabağda ermənilərin Andranikin həyata keçirdiyi qırğınlarda elə bir müsəlman evi, elə bir müsəlman Türk evi olmamışdı ki, ona böyük zərərə dəyməsin, onun ailəsində böyük qırğınlar olmasın. Məsələn, bax, Məcid Həsənovun adını çəkdim. Məcid Həsənovun evinə ermənilər girir və onun qoca atasını, anasını evdə görür, qarşılayır. Və ana çıxır qabağa, nörəstən ənə, deyir ki, axı mən sizə bu əllərimlə çörək vermişəm, çay qoymuşam, mən sizə bu qədər xidmət etmişik, biz qonşu yaşamışıq, münasibətlərimiz yaxşı olub. Hansı əlinlə çay vermişsən, çörək vermişsən, qadının həmən qolunu kəsmişdilər və kişini öldürmüşdülər və gedəndə isə qadının belinə qaynar samavarı bağlayıb getmişlər. Bu, Məcid Həsənovun mənə söylədiyi öz xatirələrdir və belə xatirələri çox danışmaq olar. Çünki bugün bu xatirələri söyləyən insanlardan yaşı az da olsa qalan insanlar var Qubada.
Çünkü yeri gelmişken deyim ki, Qəndər xanım bir film hazırlamışdı Quba ilə bağlı, soyqırımla bağlı. Şahitlərin, bax, şahitlərin dili ilə. O atasını, anasını öz gözünün qarşısında öldürən və o zaman qaçıb gizlənən uşaqlar vardı ki, bax, bu Karsda da olmuşdu, Ərzurumda da olmuşdu, bu yerlərdə, Cənubi Azərbaycanda da olmuşdu. O cümlədən Qarabağda da bax, bu hadisələrdə şahidlər olan insanlar vardı ki, və ölənə qədər bu kişinin ən böyük vəsiyyəti ondan ibarət oldu ki, siz bunlara etibar etməyin. Ancaq biz etməyin. Biz 18-i nədən bilirdik? 1918-də kitablarımızda yoxdur. 1918-ci ildə baş verən hadisələrdən kim xəbər vardı ki? Amma tarix 20-ci əsrin əvvəllərində baş verən bu tarix, bu faciələr 20-ci əsrin sonunda tamamlandı və təkrarlandı. Və bu təkrar demək olar ki, həm Qarabağda, Azərbaycanda və Qarabağ hissəsində və ermənilərin əzəli iddiası olan, Dağlıq Qarabağ olan iddiasını sona qədər davam etdirdilər. Siz bayaq çox gözəl bir fakta toxundunuz. Hələ 2-ci Dünya Müharibəsi illərində, Tehran Konferansında ermənilərin o məsələni qaldırması və o cümlədən 45-ci ildə Dağlıq Qarabağın Ermənistana verilməsi məsələsi və ondan da qabaq deyərdim ki, mən Çar Rusiyasının Azərbaycanda həyata keçirdiyi ən böyük siyasətlərdən biri İravanı siyasi sığınacaq kimi verdikdən sonra və Dağlıq Qarabağa qarşı olan ərazi iddialarından ermənilər güya ki, bir dəfəlik əl çəkəcəklər. Amma sonda Dağlıq Qarabağda əhalinin sayını, ermənilərin sayını artıraraq ikinci bir, demək olar ki, bir erməni vilayəti yaratdılar. Və bu da Dağlıq Qarabağda Azərbaycanımızın sonraki taliyində ən ağır ləkə olan bir dövr oldu. Çünki Dağlıq Qarabağ muxtar vilayəti yaradılana qədər mərkəz Şuşa şəhəri idi. Və əsas mərkəz kimi Şuşa sayılırdı. Ancaq Dağlıq Qarabağın əhalisinin suyunu sürətdə yaradaraq mərkəzi xan kəndinə verildi və biraz keçməmiş adı dəyişildi və bugün o ad Stepan Şamiyan adını Stepan Akert adlandırdı. Yeri gəlmişkən deyim ki, mən sizə Stepan Şamiyan bilirsiniz ki, Azərbaycan xalqının qədər düşməni olmuşdu və hətta 1918-ci il aprelin 13-də Rusiya Xalq Komissarlar Sovetinə göndərdiyi bir məktubda yazır ki, biz bütün cəbhə boyu hücuma keçən zaman bütün bəhanələrdən istifadə etdik və bu bəhanələr bizim üçün böyük bir qırğına çevrildi. Bəli. Biz vətəndaş müharibəsi milli qırğına çevrildi. Biz bunu bilərəkdən etdik, ancaq sonra qarşısını ala bilmədik. Nə üçün qarşısını ala bilmədik? Və qorxduq ki, Bakı Azərbaycanın paytaxtına çevrilə bilər. Və biz bu qarşısını almaq üçün biz bu qırğınları törətdik. Bax, bu qırğınlar Şamiyanın göstərdiyi, Şamiyanın təlimatı ilə mərkəzdən aldıqları bu təlimat demək olar ki, Dağlıq Qarabağda da bütün kəndlərdə biz əgər o kəndlərin adlarını saysam biz ona nə qədər böyük bir vaxt lazım olardı. Ancaq 115 kənd Zəngəzurda yerlə yeksan edildi. Və Zəngəzurda baş verən hadisələrdə, Zəngəzurda baş vermiş qətləmlər eynən olduğu kimi Xocalıda baş vermiş hadisələr oldu. İnsanların, eyni senaryo. Eyni senaryo. Laçında baş vermiş hadisələr, Laçında qırğınların törədilməsi. Və bu senaryo, mən deyərdim ki, sonraki dövrlərdə demək olar ki, mərhələli şəkildə davam etdi. Ancaq Zəngəzurda baş vermiş qırğınların, demək olar ki, o 400 insanın məsciddə eyni vaxtda yandırılması və insanların gözünün çıxarılması, insanların bütün əzalarının kəsilməsi və insanların saç-saça bağlanması, itlərə onların yedizdirilməsi və bu demək olar ki, bütün sonraki dövrlərdə də bu hadisələr təkrar olundu. Əlbəttə, bugün bu faktlar var, bu sənədlər var. Bu sənədlər artıq bizə haqq verir ki, bu sənədlərin tədqiqatını dayandırmaq olmaz. Bu sənədlərlə biz demək bu təbliğatı aparmaqla bərabər böyük bir əsərləri, böyük bir tədqiqatlar ortaya qoymalıyıq. Yəni təbliğatımızı gücləndirməliyik. Bugün Görusda, məsələn, 2010-cu ildə çap olunmuş bir əsər, hörmətli akademikimiz Ramiz Mehdiyevin Görus 2010 Absurd Teatr Mövsümü. Və orada bir fakt söylənir ki, Ermənistan indiki prezidenti Serj Sarkisyan deyir ki, Azərbaycan xalqı 1918-ci ildə böyük zəhmət olmuş, böyük əmək olmuş Şamiyanı bandit adlandırır. Sarkisyan deyir. Amma bilin ki, Şamiyan Azərbaycan xalqının ən qədər düşmənlərindən biridir. Və ondan da geri qalmayan bugün Ermənistanın indiki prezidenti və ex-prezidenti Xocalı hadisələrində birbaşa təşkilatçı olan bir insanlar, Robert Köçəryan da, Serj Sarkisyan da bu tarixi hadisələrin bir daha təkrar demək oldu.
Düz buyurursunuz. Ümumiyyətlə, mən bilmək istəyirəm ki, Musa müəllim, tədqiqat işləri sizin davam edir, yoxsa yox? Çünki Həvva xanımın da dediyi kimi, bax, bu kitablar, bu monografiyalar bizə olduqca dəyərlidir. Təbiidir ki, bugün Azərbaycanda tədqiqat işləri aparılır. Bu tədqiqat işləri çox dərin arxiv mənbələri əsasında aparılır. Və bunun da yenə səbəbi var. O nə ilə bağlıdır? Bilirsiniz ki, ermənilər təqribən 200 ilə yaxın bir müddətdə türklərə qarşı daim təbliğat aparıblar, saxta bir təbliğat aparıblar. Dünya ictimai rəyini özlərinə cəlb edə biliblər. Mənfi bir obrazımızı yaradıblar. Qatil kimi qələmə veriblər. Tarixdə heç bir zaman olmayıb. Özləri soyqırım törətdiyi halda Cuya soyqırımın onlara qarşı törətdiyini deyiblər. Və bu həm çarizm dövründə, çarizmin təşviqi ilə olub, həm də sovet dövründə, xüsusən soyuq müharibə illərində Türkiyənin NATO blokuna üzv olması, Sovet İttifaqının Varşava müqaviləsi təşkilatında olması bu məsələlərə təsir eləyib. Biz kənarlaşdırılmışıq, bizə bu imkanı verilməyib. Yəni, bu onun obyektiv səbəbləri var. Son 10 ildə Cənab Prezidentimiz İlham Əliyevin yürütdüyü siyasət nəticəsində Azərbaycan dövləti 200 ildə Ermənistanın, ermənilərin, Bəli. Sonradan Ermənistan qurulanda isə Ermənistanın siyasəti nəticəsində yürüdülən siyasətə alternativ qoya bilib. Yadınıza gəlirsə, Cənab Prezidentimiz Xarici İşlər Nazirliyi əməkdaşları ilə görüşdə hücum diplomatiyasını irəli sürdü və bunun nəticəsində artıq Azərbaycan öz həqiqətlərini yaymağa başladı. Ermənilərin söylədikləri uydurmalardır. Yəni, onlar heç bir sənəd, söhbət ən mötəbər mənbədən gedir, ortaya qoya bilməzlər. Amma bizim arxivlərdən çıxartdığımız rəsmi mənbələrdir. Yəni, İmperator fondundan, Canişin fondundan, Xarici İşlər Nazirliyinin fondlarından alınan sənədlərdir, rəsmi altında imza olunan sənədlər. Bunların sənədləri isə qəzet materialları, kimlərinsə xatirələridir. Nənəmin, babamın rəvayətləri, bəli. Bu, əslində, bunlar bununla gediblər. Mən buna görə, heç şübhəsiz, Azərbaycanda yürüdülən bu siyasət beynəlxalq aləmdə öz əks sədasını tapır və xüsusən burada Heydər Əliyev fondunun xidmətini biz xüsusən vurğulamalıyıq Azərbaycan haqqında. Həqiqətlərin yayılması ilə bağlı. Azərbaycan mədəniyyətinin təbliği nə deməkdir? Erməninin yaratdığı mənfi obrazın alternativi deməkdir. Yəni, dünya bunu görür. Xocaliyyə mən başqa, bəli, eyni zamanda Xocaliyyə ədalət kampaniyasıdır. Mən burada bir məsələnin üzərində dayanmaq istəyirəm. Niyə görə bu qırğınların zirvə nöqtəsi Bakıda oldu, artın 31-də və buna qədər var idi mi qırğınlar olmuşdum? Buna qədər qırğınların coğrafiyası Anadolu'da olmuşdu. Rus Qafqaz cəbhəsi dağılandan sonra Cənubi Azərbaycanda oldu. Bəli. Yəni, martda burada törədilməmişdən əvvəl Cənubi Azərbaycanda, Səlmasda, Xoyda, Urmiyada, Təbriz ətrafında oldu. Xarici misyonerlərin, konsulların göstərişi ilə bununla bağlı çox maraqlı sənədlər var. Sonra indiki İrəvan quberniyası ərazisində oldu. Mən qısaca rəqəmləri deyim, sonra səbəblərə gəlmək istəyirəm. Baxın, bizim sənədlərimizdə, arxiv sənədlərində yazılır ki, 1917-ci ilin payızından 18 martına qədər İrəvan quberniyasında 199-200 Azərbaycan kəndi tamamilə silindi. Əhalisi 135 min nəfər ola bilərdi, əgər 10 ildə əhali nə qədər artardısa. Fikir verin. İngilis mənbələrində göstərilir ki, 250 Azərbaycan kəndli dağıdıldı. Yəni, fərqəsiz diqqət edin. Eyni zamanda Tiflis quberniyasında və indiki Azərbaycan Respublikası ərazisində. Amma bu qırğınlar niyə görə Bakıda oldu? Axı, nə səbəbə birdən-birə
Bakıda 18'in Bakı mərkəz oldu. Bunun səbəbi nə idi? Bax, bu səbəb çox maraqlıdır. İcazənizlə biz təşəkkürlərimizi bildirək. Daha sonra siz bu səbəbi açıqlayarsınız Musa müəllim. Bu arada hörmətli tamaşaçılarımız Ömür Klinikasının adını çəkmək istəyirik və diqqətinizə yetirmək istəyirik ki, əgər siz köklükdən əziyyət çəkirsinizsə, bilirsiniz ki, köklükdən əziyyət çəkən insanlarda sonradan sonsuzluqla bağlı bir problemlər olur. Şəkər xəstəliyinə bu adamlar əziyyət çəkirlər. Qara ciyərlərində, ürək qan damar sistemlərində bir çox problemlər meydana çıxır. Siz Ömür Klinikasına müraciət eləyə bilərsiniz. Ömür Klinikasında hər bir insan üçün fərdi qaydada hazırlanan ömür iliksiri var ki, bu Azərbaycanda yetişən şəfalı otlardan hazırlanmış bir məhluldur. 21 gün ərzində bu məhluldan istifadə etsəniz, 8-10 kiloqram sağlam şəkildə arıqlaya bilərsiniz, hörmətli tamaşaçılarımız. Eyni zamanda köklükdən əziyyət çəkənlərə Ömür Klinikasında azonoterapiya, iynə batırma və nöqtəvi masaj, eləcə də zəli müalicəsi də təklif olunur. Buyurun, müraciət edin. Sanni mağazalarına da təşəkkürümüzü bildirmək istəyirik. Çünki Sanni mağazaları hər zaman endirim kampaniyaları ilə bizim tamaşaçılarımızın görüşünə gəlir. Şəxsiyyət vəsiqənizi götürün, yollanın Sanni mağazalarına və ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə əldə edin. Xüsusilə tələbələrə, kursantlara və hərbiçilərə ayrı bir endirim paketləri var ki, bax bununla da bağlı mağazaya müraciət edib ətraflı məlumat əldə edə bilərsiniz. Bax belə gəlin də sizinlə bərabər ayrılaq, bir video çarxı izləyək. Proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Xüsusilə mən xanımlarımızın nəzərinə yetirmək istəyirəm ki, əgər siz evlərinizin ideal təmizliyə malik olmağını istəyirsinizsə, bizdən sizə bir məsləhət, aerobutlardan istifadə edə bilərsiniz. Həm vaxtınıza qənaət eləyəcəksiniz, həm sizin əlavə vaxtınız olacaq ki, ailə üzvlərinizə vaxt sərf edə bilərsiniz, həm də eviniz ideal şəkildə təmiz olacaq. Əlavə olaraq, əgər evdə ailə üzvlərindən hər hansı biri allergi xəstəliklərdən əziyyət çəkirlərsə, evin bütün tozunu aldığına görə, bax bu allergiyadan da tez bir zaman çərçivəsində azad ola bilərsiniz. Gəlin də sizinlə bərabər aerobutlara aid olan bir video çarxı izləyək. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı garantiya altına alır. Bronxit və asmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Proqramımız davam edir, hörmətli tamaşaçılarımız və Musa müəllim çox maraqlı tarixi faktlardan söz açır. Eləcə də elə Həvva xanım. Musa müəllim, bax, sənədlərin dili ilə danışırdınız. Həm rəqəmləri söyləyirdiniz, həm də tarixi sənədləri. Davam edin. Bu hadisələr niyə görə Bakıda törədildi? Bəli. Həmin dövrün şəraitinə diqqət yetirsək, görərik ki, erməni Daşnak və Başevik qüvvələrinin Azərbaycanlılara qarşı törətdiyi soyqırım təkcə ermənilərin, daşnakların işi deyildi bunlar. Burada böyük güclər arasında mübarizə gedirdi. Yəni, kimsə düşünə bilər ki, bizi daim elə erməni, daşnak dəstələri qırıblar, öldürüblər, bu niyə görədir? Bunun mahiyyətini bilməkdən ötürü biraz da beynəlxalq münasibətlər tarixinə nəzər salmaq lazımdır. Həmin dövrdə nə baş verir? Rusiyada Bolşeviklər hakimiyyət başına gəlib, bəli. Bakıda Şamiyan hakimiyyətdədir, bayaq söylədiyim kimi. Noyabrın 11-i 15-ində Tiflisdə Trans-Qafqaz, Zaqafqaz Yeseymi yaradılıb, üzr istəyirəm, Trans-Qafqaz Komissarlığı yaradılıb, sonra Seym yarandı və belə bir şəraitdə böyük bir mübarizə gedir. Bir təsir eləyən amil oldu. İkincisi, Rusiyanın Bakıya, Azərbaycana münasibəti. Birinci Pyotr zamanından həmişə bir məfhumdan istifadə edilərdi. Bakı, Azərbaycan. Sanki Bakı başqa bir mədəniyyətdir, başqadır. Azərbaycan başqadır və həmişə də istəyirdilər ki, Bakını Azərbaycandan ayırsınlar, Rusiyanın tərkibinə qatsınlar. Niyə görə? Və niyə görənin marağı sualına cavab verəndə burada mətləblər üzə çıxır.
Amerikan Qırmızı Xat Cəmiyyətinin nümayəndəsi Robinson, hı hı. o Leninlə görüşəndə soruşur ki, 1998-ci ildə soruşur, Bakı siz üçün nədir? Leninlə soruşur. Leninlə çox maraqlı bir cavabı var. Bu Leninin əsərlərində, seçilmiş hı hı. əsərlərində də var. Pravda qəzetində də hı hı. 18-ci ildə çap olunub. Deyir, Bakı biz üçün neftdir, enerjidir. Siz fikir verin. Yəni, biz Bakını heç bir zaman əldən buraxa bilmərik. 18-ci ildən sonraki dövrlərdə gərgin mübarizələr, indiki ərazimizin işğal altında qalması məsələlərinə diqqət yetirsək, çoxlu mətləblər üzə çıxır. Məsələnin başqa bir tərəfi var. O nədir? Dünya müharibəsinin son mərhələsində iki neft mənbəyi uğrunda amansız müharibə gedirdi. Onun biri Mosul nefti idi, Bəli. Osmanlı ərazisində yerləşirdi, obrusu da Azərbaycan nefti idi, Bakı nefti idi. Bakı nefti kimin əlində olacaqdırsa, qələbə də onun əlində olacaqdır. Bakı nefti həmin dövrdə Bolşevik Rusiyasının əlində idi, artıq Şamiyan Bakıda idi. Bakıya can atırdı Osmanlı, Osmanlının strategiyası ilə Azərbaycanlıların maraqları üst-üstə düşürdü. İngilislər can atırdı, 1918-in yanvarında gəlmək istədilər, amma çatdıra bilmədilər. Avstriya, Macaristan, Almaniya və Fransa da buna cəhdlər eləyirdi. Amerikanın da neft maraqları var idi. Və dövlətlər bir-birlərinin yolunu kəsmək istəyirdilər ki, elə etmək lazımdır ki, Azərbaycanda milli qüvvələri məhv eləyib sıradan çıxarılsın, Bakı, Abşeron, türksüz bir ərazi olsun, Azərbaycanın müstəqilliyinə gedən yol dayandırılsın, kəsilsin. Mart qırğınları bizim müstəqilliyə gedən yolumuzu dayandırdı. Ləngitdi. Və məsələnin başqa bir tərəfi var. Bu çox ciddi bir məsələdir və indiki baxımdan da çox əhəmiyyətlidir. Bakı, Azərbaycan əlverişli bir mövqeydə idi. O zaman ingilis sənədlərində var. Yazılır ki, kim, hansı ölkə Bakıda nüfuz qazanacaqsa, o bütün Cənubi Qafqazda nüfuz qazana bilər. Bütün Cənubi Qafqazda nüfuz qazanmağın mövqe qazanmağın yolu Azərbaycandan, Bakıdan keçir. Bakıdan keçir. Kim Bakıya nəzarət eləyəcəkdirsə, Xəzərə nəzarət eləyəcəkdir. Xəzərə nəzarət eləyən, Orta Asiyaya gedən yola nəzarət eləyəcəkdir. Xəzərə nəzarət eləyən həm Şimali, həm Cənubi Qafqaza nəzarət eləyəcəkdir. Və Orta Asiyaya gedən yol Avrasiyaya gedən yoldur. Avrasiya dünyanın ürəyidir. Elə sənədlərdə də belə yazılır. Avrasiyaya dünyanın ürəyinə gedən yol Bakıdan keçirdi, Azərbaycandan keçirdi. Görün, indinin özündə də Azərbaycan necə geosiyasi həssas bir yerdə qərar tutub və buna görə də böyük dövlətlər arasında amansız mübarizə gedirdi və dövlətlər, məsələn, deyək ki, konkret Böyük Britaniyanın hədəfi var idi. Aralıq dənizindən Hong Konga qədər ərazidə hələ 19-cu əsrin sonlarından Rusiyanın bütün ticarətinə mani olmaq. Rusiyanın hədəfi var idi. Qaradəniz boğazlarına çıxmaq, Aralıq dənizinə, Hind okeanına çıxmaq. İsti dənizlərə, bəzi siyasətçilər, şimal qonşumuz da deyirlər ki, əskərlərimiz öz çəkmələrini istidi, Hind okeanın isti dənizlərini, isti sularında yumalıdırlar. Fikir verin və burada hərəsi özünə bir vasitəçi axtarırdı. Bu vasitə hesab eləyirdilər ki, ermənilərdir. Amma sonradan, məsələn, deyək ki, ingilislər, Bakıya gələrkən ermənilər arxalanıb gəlmişdilər 1918-ci ilin avqustunda. Sonra ingilislər erməniləri qorxaqlıqda ittiham etdilər və onlardan ümumiyyətlə imtina etdilər. Bilirsiniz, Azərbaycanın dövlət müstəqilliyinin tanınmasını bəli. İngilislər təqdim elədilər. Və bu, böyük bir mübarizə idi. Biz bu tarixi nə üçün öyrəndirik? Yalnız buna görə kimi, anmağa görəmək, bir də soyqırım olmasın. Biz tarixi öyrənirik eyni zamanda ibrət almağa görə. Bizim 18-ci il 31 martdan aldığımız ibrət nə olmalıdır, xüsusən gənclərimiz üçün? Bəli. Bir sual verməliyik. 18-ci ildə bizim mart ayında dövlətimiz olsaydı və əgər güclü bir dövlət olsaydı, martda törədilən soyqırım ola bilərdimi? Qətiyyən ola bilməzdi. Və əgər biz əvvəlki tarixdən ibrət dərsi alsaydık, nədən? Bizdə bəzən deyilir ki, 1905-6-cı illər hadisələri, Birinci Dünya Müharibəsi illəri, amma əslində ilk qırğınlar İrəvan quberniyasında 19-cu əsrin 80-ci illərində olur. Yəni, bununla bağlı çox maraqlı arxiv materiallar var. Mən öz monoqrafiyamda bunu vermişəm. Fikir verin.
Biz bunlardan ibret alsaydı 18 Mart'ı olardı mı? Qətiyyən olmazdı. Veyahut da 18 Mart'ından ibret alsaydı 92. ilde Xocalı'da soyqırım olardı mı? Olmazdı. Ona göre Heydər Əliyevin 98. il sərəncamı müstəsna tarixi əhəmiyyətə malikdir. Bu sadəcə 31 Mart'ı anma günü deyil. Bu eyni zamanda tarixdən ibret almağa səs deyir. Nədir o ibret? Azərbaycan dövləti güclü dövlət olmalıdır. Bəli. Azərbaycan vətəndaşı dövlətinin yanında olmalıdır. Azərbaycan gəncliyi öz tarixini bilməlidir. Tarixinə sahib çıxmalıdır və dövlətinin güclü olmasına çalışmalıdır ki, gələcəkdə bu hadisələr qətiyyən təkrarlanmasın. Bax, biz tarixi bu günü eyni zamanda buna görə xatırlayırıq. Təşəkkür edirəm Musa müəllim sizə. Həvva xanım, siz pedaqoqsuz, uzun illərdir, tələbələr arasındasınız, gənclər arasındasınız. Elə Musa müəllimin sözünə qüvvət. Bax, tələbələrimizdə, gənclərimizdə bugün tariximizi öyrənməyə maraq, istək, məhəbbət nə dərəcədədir? Yəni, aşılaya bilirik mi gənclərimizə bu tarixi öyrənməyə? Əlbəttə, çox məzmunlu bir sualdır. Mən elə o Musa müəllim ingilislərdən söhbət açmışam, bir taxta deyim. Buyurun. Ermənilərin saxta yalanlarının üstünü açmaq üçün, saxta təbliğatının üstünü açmaq üçün 1919-cu ildə Bakıya bir ingilis jurnalisti gəlir, Sokrat Lidl. Deyir ki, ermənilər ölmüş bir erməni də kifayətdir ki, bir nəfər erməni kifayətdir ki, onu bütün dünya ictimaiyyətinə çatdıra bilsinlər. Tək bir erməninin ölməyi kifayətdir. Yəni, elə bir təbliğat qururlar o bir nəfərin ətrafında, elə bir təbliğat aparırlar ki, sanki nə qədər ermənilər məhv edilmişdir. Və ona görə doğru deyirsiniz, bugün bizim ən böyük qarşımızda duran məqsəd həm bir vətəndaş məsuliyyəti olaraq, həm də bir bu son 20-ci əsrin ən ağır acı taliyyini yaşamış və ən yeni tariximizi öz gözü ilə görmüş və Azərbaycanın həyatında demək olar ki, Xocalı kimi bir soyqırımı yaşamış Azərbaycan xalqının heç zaman unutmağa haqqı yoxdur. Və bundan biz ibrət götürməliyik. Necə ki, Xocalı 20-ci əsrdə iki dəfə yerinə yeksan olmuşdu və üçüncü dəfə isə 92-ci ildir. 18-ci ildə Xocalının yeri şumlandı, əhalisi qırıldı, yeni Xocalı yarandı. Mən o ürəyimdən o keçən hissi demək istəyirəm, yenə Xocalı yaranacaq. Yenə biz öz doğma torpaqlarımıza qayıdacaq. Amma bugün biz itirilmiş torpaqlarımız haqqında, itirilmiş yox, müvəqqəti işğalda olan torpaqlarımız haqqında daim biz təbliğat aparmalıyıq. Çox yaxşıdır ki, Ulu Öndərimiz hakimiyyətə gəldikdən sonra işğal olmuş bütün rayonların öz adı ilə məktəbləri fəaliyyət göstərir. Uşaq bağçaları fəaliyyət göstərir. Poliklinikalar fəaliyyət göstərir. Bu, ondan irəli gəlir ki, qoy doğulmuş uşaq Laçını yaddan çıxartmasın, Şuşanı yaddan çıxartmasın, Xankəndini yaddan çıxartmasın. Bu nə deməkdir? Azərbaycan Prezidenti Möhtərəm İlham Əliyev cənabları da bu istiqamətdə yeni məktəblərin tikilməsində işğal olunmuş rayonlardan söhbət gedir. Məktəblərin tikilməsində, onlar üçün böyük şərait yaradılmasında, onların yeni qəsəbələrə köçürülməsində onların qarşısında bir məqsəd, bir məsələ qoyur. Siz burada müvəqqəti məskunlaşmışsınız. Əlbəttə, biz hər evimizdə, həm məktəblərimizdə, həm böyük auditoriyalarda biz bu təbliğatlar aparmalıyıq. Aparmalıyıq ona görə ki, biz nə 1905-7-ni, nə 18-20-ni və bütöv 20-ci əsr boyu Azərbaycan xalqının yaşadığı ağır faciələrdən biz unutmayaq və tariximizi təbliğatına geniş şərait yaradaq. Təşəkkür edirəm bugünlər studiyamıza gəldiyinizə görə. Doğrudan da Atatürk'ün də çox gözəl bir sözü var. Deyir ki, tarix yazmaq, tarix yaratmaq qədər önəmlidir. Bugünləri hörmətli tamaşaçılarımız bizim tariximizi bax belə dəyərli alimlərimiz yazırlar. Nə yaxşıdır ki, yazırlar. Çünki biz tariximizi əgər yazmarıqsa, digərləri, başqaları, başqa millətdən olanlar bizim tariximizi özlərinin arşını ilə ölçüb saxta bir tarix yazarlar ki, daha sonralar bu tarixin əziyyətini də elə biz çəkərik. Bir daha təşəkkürümü bildirən verişimizə gəldiyinizə görə siz tamaşaçılara da təşəkkürümüzü bildiririk ki, bu iki sahada bizimlə bərabər olduğunuz üçün özünüzdən müğayət olun. Allah amanında.